Pensiyaların zamanında verilməməsi sosial bəladır. Kanalımıza açıqlama verən Milli Cəbhə Partiyasının sədr müavini Tural İrfan belə deyib. O bildirib ki, bu problem uzun müddətdir var və vətəndaşın ciddi narazılığına səbəb olur. Xüsusən də yaşlı nəslin nümayəndələri və olsun həmçinin əlillər, sağlamlıq məhdudiyyəti olan insanlar və müharibə qaziləri də daxil olmaqla ki, bu pensiya təqaüd alırlar, sosial müavinətlər alırlar. Bunların mən hələ şəxsən, indi ailədə də, hər kəsin qohum əqrəbasında da pensiya alanlar var. Mən şəxsən hələ bir dəfə bir nümunə ilə rastlaşmamışam ki, iki ay dalvadal eyni gündə, eyni vaxtda bu təqaüdlər verilmiş olsun. Xüsusən də bu artımlar olanda daha da bunu bəhanə eləyirlər, bir ayınkini gələn ay verilir, bu indi heç öz yerində. Amma da gələn ay bu ayın 5-də verilməlidirsə, artıq gəlir 18-inə, 20-sinə çıxır. Bu da xüsusən də bu bahalaşmaların fonunda, ərzaqların, çörək qiymətinin bahalaşmasının fonunda əhalinin ağır vəziyyətini daha da ağırlaşmağa səbəb olur. Xüsusən də yenə qeyd edirəm, yaşlı nəsil ki, bunlar dərmana, maliziyə, maniyə möhtac təbəqədir. Bugün dərmanlar da bahalanıb kifayət qədər. Bəzi insanların kredit borçları var. Yaxşı, bəs sən bunu ziyana salırsan da, sosial qurumlar xalqın mənafeyini, xalqın necə deyim, düşünməlidirlər, rifahının yaxşılaşdırılmasına xidmət eləməlidirlər. Dövlət qarşısında, dövlət rəhbərliyi qarşısında müəyyən təkliflər, tələblər irəli sürməlidirlər əhalinin rifahına. Amma bizdə çox təəssüf olsun ki, bunun tam əksinədir. Sosial Müdafiə Naziri fəxr edir ki, mən bu qədər adamın pensiyasını kəsib çörəkdən məhrum eləmişəm. Bunu balasını az qoymuşam. Bunlar təqaüdü vaxtında ala bilmir, gedib çörək almağa insanların pulu yoxdur. Tural İrfan problemin səbəblərindən də danışıb. Gəzən şayələrə, dolaşan söhbətlərə görə həmin vəsaitləri ona görə gecikdirirlər ki, sələmə verirlər müxtəlif məmurlar, müxtəlif banklarla müqavilə bağlayıblar, o banklara o pulları ötürürlər. Onlar da 5 gün, 10 gün ərzində həmin puldan, deyək ki, onları kredit kimi xalqa verirlər, neynirlər. Yəni bu maxinasiyaların nəticəsində yaşlı insanların 80 yaşında, 90 yaşında İnsanların təqaüdünü sən 10 gün, 15 gün gecikdirirsən, insanı məhv edirsən. Yəni insan bir plan qurur, öz ailə büdcəsinə uyğun məişət işlərini tənzimləyir ki, bu təqaüdümü mən ayın 5-də alıb gedib bunun 50 manatına dərmanımı alacağım, bunun 20 manatını deyək ki, kommunal xərclərimə ödəyəcəm, 30 manatını çörəyə verəcəm. Axı sən bunu gecikdirməklə sən bu insanı həm bütün elə bir ki, taleyini, bütün bunun yaşamını alt üstünə çevirirsən. Yəni kreditdir, kredit borcuna görə məgər insanı bir gün keçən kimi zəng vururlar, tələb eləyirlər. Yaxşı, və yaxud da üstünə faiz gəlir. Sənin kommunal ödənişlərinə görə vaxtında sən işıq pulunu, qaz pulunu ödəmədinsə, budur bu Azərqaz özü bəyanat verdi ki, hətta insan evindən çıxıb qonaq gedəndə də məlumat verməlidir. Yaxşı, bu yaşlı insan təqaüdünü almayıbsa, bunun elektrik borcu da yaranıbsa, qazı kartında qutarıbsa, bu fevral ayında soyuqdan ölməlidir. Sədr müavininin sözlərinə görə vətəndaşlar arasında düşünülmüş şəkildə narazılıq yaradılır. Mən belə düşünürəm ki, qəsdi qərəzlikdir, əhalini ixtişaşa səsləməkdir, 5-ci kolonun nümayəndələrinin təxribat yaratmasıdır, əhalini hökumətlə, iqtidarla müxalifəti, nə bilim, provokasiya, təxribat yaratmaqdır və bu cür yaşlı, məzlum, miskin insanları da məhvə məhkum eləməkdir ki, bir qismi pandemiyadan dünyasını dəyişir, pensiyaçıların bir qismini də bu yolla məhv eləmək istəyirlər ki, acından ölsün, bu təqaüdçülər azalsın, İsahil baba evdə qənaət eləsin və bununla da fəxr eləsin. Bu birbaşa əhaliyə qarşı soyqırım deməkdir. Yəni insanın sən, bu ən bir primitiv, ən asan bir məsələdir, qardaş. Təqaüdü vaxtında verir.